Bildiyiniz kimi 2021-ci ilin 14 mart tarixində mənə Fransanın Nant şəhərində Azərbaycan hakimiyyətinin sifarişi ilə hücum edilmişdi və çox ağır şəkildə yaralanmışdım. Azərbaycan hakimiyyətinin göndərdiyi killer dəstələri, muzlu qatilləri Fransanın Nant şəhərinin mərkəzində mənim başımı kəsmək istəyirdilər və bu hadisəni törətdikdən sonra həmən 3 nəfər şəxs Fransa ərazisini tərk edərək müxtəlif ölkələrdən keçib Türkiyəyə, oradan sonra isə Azərbaycana, oradan da yaşadıkları, doğulub böyük başa çatdıkları Naxçıvan şəhərinə getmişdilər və orada onların şəninə, şərəfinə, beləsinə böyük qonaqlıq verilmişdi. Hətta Rəşad Dağlıbını belə gətirmişdilər ki, həmən o mənim başımı kəsmək istəyən insanlara meyxana desinlər onların şərəfinə. Onlar özünü Vorzakon adlandırırlar. Özlərini Rövşən Caniyevin klanına aid etdiklərini bildirirlər və sosial şəbəkələrdə yazıb baxa bilərsiniz ki, onların Rövşən Caniyevin klanına aid foto şəkilləri, əllərində silahları, bədənlərinin müxtəlif yerlərində ulduz işarələri falan var. Demək, bunlar kimlərdir? Emin Qasımov öz dostu tanışı arasında ona Emin Naxçıvanski ləqəbini taxıblar və Fransada Andrey Topal adı ilə, yəni Andrey Topal pasportu ilə, saxta Moldova pasportu ilə saxlanılmışdı. Saxlanılan zaman saqqalı, başı sarı rəngdə rənglənmişdi və güllü kofta geyinmişdi. Saxlanılan zaman özünü Azərbaycanlı kimi deyil, Moldovadan güya Fransaya gəlmiş, gəzməyə gəlmiş bir şəxs kimi təqdim etmişdi və hazırda burada həbsdədir. Mehraz Zərbəliyev ki, həmən o ilk bıçağı mənə vuran şəxsdir. Onu Polşada Evropol saxladı və Fransaya ekstradisiya etdilər. Rövşən Qocayev ki, o da məni öldürməyə çalışan şəxslərdən biri idi. Hazırda Interpol vasitəsilə dünya miqyasında axtarılır və bir günlərim tutulub təbii ki, Fransaya gətiriləcək. Rıza Məlikov demək, mənim adresimi bu şəxslərə verən, mənim girişimi, çıxışımı bu şəxslərlə əlbir olaraq bir yerdə izləyən, daha sonra Xəzər xan Kişiyev var, Ramil Sultanov var, Çingiz İbrahimov var, Emin İbrahimov var və bunlardan sonra Xəyyam Haqverdiyev var. Xəyyam Haqverdiyev də 2022-ci ildə yenidən bu Emin Qasımovla bərabər Fransaya yenidən gəlib məni öldürmək istəyən növbəti dəfə artıq yolda Fransanın xüsusi xidmət orqanları tərəfindən saxlanılmışdı və onunla bağlı məhkəmə prosesi keçirildi. Keçən illərim 10 il müddətinə azadlıqdan məhrum edildi. Apellyasiya şikayəti verdi. Apellyasiya şikayətdə təmin olunmadı və apellyasiya şikayətdə əvvəlki qərarı qüvvədə saxladı və Xəyyam Haqverdiyev hazırda Fransadan 10 il müddətinə azadlıqdan məhrum edilib və həyatının sonuna qədər də bundan sonra Fransaya daxil olmasına qadağa qoyulub və 2 nəfər digər şəxs isə Fransa-İsveçrə sərhəddində İsveçrənin xüsusi xidmət orqanları tərəfindən saxlanılmışdı. Onlar isə Eyvazov Seymur və Tural Məmmədli idi ki, Tural Məmmədlinin şəxsən Adil Əliyevin oğlu ilə çox yaxın, belə deyək də, əlaqələri var idi. O cəhətdən mən ilk başdan bildirirdim ki, məni gəlib öldürənlər Azərbaycan hakimiyyətinin sifarişini edirlər. Bu birbaşa Adil Əliyevin, Anar Əlizadənin, Rövnəq Abdullayevin, Sokarın öz başına qəbul etdiyi bir qərar deyildi. Bu birbaşa Azərbaycan hakimiyyətinin prezidenti İlham Əliyevin qəbul etdiyi qərar idi ki, Məhəmməd Mirzəli aradan götürülməlidir, onun səsini bu formada kəsmək lazımdır. Və mən dəfələrlə bildirirdim və bundan öncə də demişdim ki, Azərbaycan hakimiyyəti müxtəlif illərdə mənimlə sövdləşmək istəyirdilər, işini itirmək istəyirdilər, pul vasitəsilə, digər vasitələrlə. Amma mən bunların hər birindən uzaq çıxdığıma görə, indi Azərbaycan hakimiyyəti tək yolu məni öldürməkdə görürdü və onun üçün də Fransaya 12 nəfər məni öldürməkdən ötəri adamlar göndərmişdi. İndi bəziləri videonun altına yazacaq ki, bir nəfər sənin üçün bəs eləyər, öldürmək üçün filan bəs məkan. Mən bildirmək istəyirəm ki, mən vurulandan sonra polis qorumasındaydım və
Emin Qasımovun, ondan sonra Tural Məmmədlinin, Seymur Eyvazovun, Xəyyam Haqverdiyevin və digərlərinin mənə yaxın düşə bilməməsinin səbəbi mən polis korumasındaydım. Onlar əllərinə silahı alıb gəlib atanda mənə yox, mənim bölümdə, ətrafımda olan çoxlu sayda olan polislərə, fransız polislərinə dəyəcəkdi. O zaman da diplomatik kriz çıxacaqdı. O cəhətdən yaxınlaşa bilmirdilər, yaxın düşə bilmirdilər və niyyətlərinə çata bilmədilər. Qaldı ki, ona 14 mart tarixində ki, mənə bıçaqlı hücum etmişdilər, mənim başımı kəsmək istəyirdilər Nant şəhərinin mərkəzində, Fransada. Orada da bunlar vaxt itkisi etdilər. Mən gördüm onları ki, onlar mənim üstümə gəlirlər. Onların niyyətindən mən əvvəldən xəbərdar idim. Çünki mənə əvvəldən mesaj yazmışdılar ki, səni öldürəcəyik, filan edəcəyik, başını kəsəcəyik, ağıllı olmalısan, Azərbaycan hakimiyyətinə, İlham Əliyevlə üzr istəməlisən, Mehriban Əliyeva haqqında, Aruz Əliyeva haqqında, Anar Əlzadənin ailəsi haqqında, Adil Əliyevin ailəsi haqqında danışıqları dayandırmalısan. Açıq şəkildə bunlar istintaq artıq sirrindən çıxdığına görə artıq rahat şəkildə danışa bilirəm. Bu formada mənə müraciətlər edirdilər. Yəni bu formada mənə təhdid edirdilər. Və mən durmadığıma görə bunlar mənə hücum etdirdilər. Mən bunları gördüm. O cəhətdən bunlar mənim üzərimə hücum çəkəndə mən sağa qaçırdım, sola qaçırdım. Hardasa 15-20 dəqiqəyə yaxın video kamera görüntüsündə də zaten var. Mən sağa sola qaçdım və bunlar vaxt itirdilər. Şəhərin mərkəzində hər kəs maşın saxlayır, tramvay keçir, insanlar qışqırır, bağırır. Bunlar panikaya düşmüşdülər və gəldilər mənə bıçaqlayanda ilk bıçağı başımın ön hissəsinə, alnımın ön hissəsinə vurmuşdular, bura vurmuşdular. Daha sonra boynumun arxasından demək bıçaq zərbəsi dəymişdi. 16 sm idi. O cəhətdən deyim ki, başımı kəsmək istəyirdilər. Və ağzımı açıb dilimi kəsmək istəyirdilər. Təsəvvür edə bilirsiniz. Və artıq hər kəs qışqırmağa başlayanda bunlar məni o vəziyyətdə, yəni ölümə tərk edib ölkəni tərk etdilər. Fransanı tərk edəndən sonra bunlar müxtəlif ölkələr keçərək qayıtdılar, demək, Azərbaycana, Naxçıvana. Naxçıvana bunlar qayıdandan sonra isə bunların şəninə, şərəfinə Rəşad Dağlıyın belə gətirilmişdilər ki, bunların şəninə, şərəfinə meyxana desinlər. Bunlar özlərini Vorzakon adlandırırlar. Emin Qasımovdur, Naxçıvanski. Tanımıram, heç tanımaq belə istəmirdim bu adamı. Bu adamla heç bir şəxs zəmində münasibətim və yaxud da münaqişəm olmayıb ki, gəlsin mənə hücum eləsin. Rövşən Caniyevin klanından mənsub olduğunu bildirir. Bədəninin müxtəlif yerlərində tatuajı var. Gəlib məni öldürməyə gələndə saçını saqqalını rəngləmişdi. Güllü kofta geymişdi ki, bunu homoseksual kimi görəndə polislər bunu desinlər ki, bu homoseksualdır və buna dəyməsinlər. Yəni özünü bu formada göstərmək istəyir. Vorzakon və bəyənmədikləri homoseksuallara oxşamaq istəyiblər. Nəysə, sözümün canımındadır ki, artıq məhkəmə prosesi bu adamlarla bağlı başlayır. Demək, 26 may 2026-cı il tarixində məhkəmənin başlanğıcıdır. 12 iyun 2026-cı tarixində məhkəmənin sonudur. Artıq bunlarla bağlı hökm veriləcək ki, bunlar neçə il həbsdə qalacaq. Fransa prokurorluğunun mətbuat açıqlamasında da bildirilir ki, ən çox, ən böyük cəzanı ömürlük, ən minimum cəza isə 10 il nəzərdə tutulur bu insanlarla bağlı. Yəni 3 nəfərlə bağlı ömürlük ki, onlar mənə bıçaq vurublar. Digər ki, onlara yardım edənlərlə bağlı isə minimum 10 illə 30 ilə qədər həbs cəzası nəzərdə tutulur. Və ümid edirəm ki, Fransa ədaləti bunları layiqli cəzasını verəcək və lazım olan şəxslər ki, onlar ki, Azərbaycan hakimiyyətindən sifariş alıb gəlib məni öldürmək istədilər, onlar həyatlarının sonuna qədər elə qoy həbsdə qalsınlar, ona layiqdirlər. Və bunu da bildirmək istəyirəm. Mən deyəsən Faiq Paşazadənin adını unutdum demək. Demək, bu da çox maraqlı məsələ idi. Demək, Faiq Paşazadəni isə Macaristanda Avropol tutur və onu Fransa ekstradisiya etmək istəyirlər. Orbanın vaxtında Faiqi Orban hakimiyyəti Fransaya ekstradisiya etmir. Orban hakimiyyəti dəyişəndən bir həftə, adasa 10 gün sonra Faiq Paşazadəni Fransaya ekstradisiya etdilər. Və bunu da deyim, az öncə dedim, Tural Məmmədli, Seymur Eyvazov ki, İsveçrədə saxlanıldı və onlar Fransaya ekstradisiya edilməli olduğu bir vaxtda, Fransaya göndərilməli olduğu bir vaxtda Azərbaycana ki, necə göndərdilər ha. Yəni bu da Azərbaycanla İsveçrə arasında olan belə deyək də, o dostluğun, qardaşlığın bariz nümunəsidir. Və məhkəmə burada bizim işimiz burada bitmir. Məhkəmədən sonra yeni bir növbəti bir cinayət işi açılacaq və vəkillərlə artıq bundan danışmışıq. Demək, Tural Məmmədli, Seymur Eyvazov haqqında isə biz məni öldürməyə cəhddən yenidən bir cinayət işi açdıracağıq ki, o insanlar da cəzasız qalmasınlar və onlar da dünyanın harasında olurlar olsunlar, tutulub Fransaya gətirilib, layiq olduqları cəzanı
alsınlar.